Bir məsələni mən mütləq deməliyəm, çünki bunu deməsəm ölərəm. Və bunu elə denən ki, belə rahat gedim də. Yox, çox xahiş edirəm. Fikrimi axıra qədər tamamlayım. Əvvəla mən sizdən xahiş edirəm. Siz nəyə görə Mehriban xanımın dişlərini düzəldirsiniz? Gözünü düzəldirsiniz, ayağını düzəldirsiniz. Mehriban xanım hansı belə qəhrəmanlığı edibdir ki, bunu ona edirsiniz? Bu bir. İkinci, fikrimi tamamlayayım. Çox xahiş edirəm. Məni o başqalarla dəyişi salmayın, ha. Mən axıra qədər fikrimi tamamlayayım. İkinci məsələ, əgər doğrudan da bu qadın nəvələrinə sahib çıxacaq bir qadın idisa, bir nənə idisə, o vaxtı mən deyərdim ki, ay Xoşqədəm xanım, yaşlı qadındır, gəlin buna dəstək olaq, əyağını da düzəltdir, gözünü də düzəltdir, bu nəvə saxlayır. Bu burada rəqsə çıxıb, rəqs eləməyə çıxıbdır. Rəqqasdırsa, geçsin başqa yerlərdə, rəqsini eləsin, pul qazansın. Bunun nəyinə, bax, gözünü düzəltdirirsiniz. Bunun nəyini, nə bilim, dişini düzəltdirirsiniz. O qədər ona ehtiyacı olanlar var, burada doludur. Bax, bunu nəyə edirsiniz? Nəvəsini saxlayır o. O evlat böyüdüb, o nəvə böyüdüb, o əziyyət çəkib. Niyə edirsiniz bunu? Elnurə xanım, o əzilmiş bir qadındır. Əzilən qadının da yanında dayanmaq lazımdır. Yox, təşəkkür edirəm sözünüzə ağbirçək kimi. Bu bir. Siz mənə ağbirçək deyirsiniz. Bəli, çünki... Mən onda ağbirçəyəmsə, sən nəsən? Mən də sizdən lap beş bitərik. Valla, indi ağbirçəklər yox da, indi söz deyənlər hamısı müğənnilərdir, nə bilim, aktrisalardır. Adam, mən aktor deyiləm, müğənni deyiləm. Səni kimilərdir, söz sahibi, sözü ixtiyarı çatanlar söz demirlər ki, mən şok olmuşam, ey son zamanla, xəbəriniz var. İnan mənə həqiqətən də, mən Xoşqədəm xanımdan xahiş edirəm, sizdən xahiş edirəm. Bizim ehtiyacı olan qadınlar çoxdur. Bu, ona layiq bir nənə deyil. Belə insanlara dəstək olmuyor. Emre xanım, xoş gəldiniz. Ben de sizi görməkdən çox mutluyum. Təşəkkür edirəm, təşəkkür edirəm. Gerçəkdən fikirləriylə insanları aydınlatan bir kişisiniz. Amma ben dünən çox aşağı indiyimdə xanımın bir halini gördüm. Gerçəkdən bu xanımın problemləri var. Bunu biləsiniz başda. Eğer normal bir insan, bakın, Elnurə xanım, normal bir insan, bakın, normal bir insan, o kadındı, bakın, normal bir o kadındı, problem olan o kadındı, bu problemleri üstünden atan kadındı. Bakın, normal bir insan olsa sonuna kadar ben sizin dediğinizi arkasındayım. Bir insan, normal bir insan zaten nevelerini oraya bırakmaz ki. O körpü uşağı görenin kan ağlayır, ona bakan adam. Bu adam nece yüreğe gelip o cam parçasına para batır ora. Cam parçasına atan kadını... İşte normal olmadığı için... Çok xahiş edirəm. Sehatim de olsa yerinde değil. Çok xahiş edirəm. Cam parçasına atan bir kadının niye dişi düzelmelidir? Niye saçı düzelmelidir? Niye ayağı düzelmelidir? Neye göre? Bir dəqiqə, bir dəqiqə. Mən deyiləm, sənsən oturmuşsam, sən müzakirəyə gəlmişsən, mən yox. Aydın, Elnurə xanım, icazə verin. Nəvəsi apan qadın sənsən, mən yox. Bir saniyə, Mehriban. Bircə saniyə. Deməli, Elnurə xanım, əvvəla mən sizə bir şey deyim. Fikrinizə hörmətlə yanaşıram, amma mən bu qadına kömək edəcəm. Məni öldürsən də, assan da, döysən də. Bunu müzakirəyə qoyum, çünki çox maraqlı fikirlər söylədiniz, onu müzakirəyə qoyuram. Əvvəla,
bizim yani burada herkes fikir söyleyebilir. Siz dediniz aktrisa, müğənni, herkes fikir bildirir. O herkes fikir bildirebilir. Yok, hoş geldin hanım. Fikir bildirebilmem. Bir saniye. Mən bir dakika dayanın. Mən efirlerimizin her birine buradan seslenirim. Sözü demeye hakkı olan insanlar danışabilir. Mən ali təhsildən danışmıram. Mən hansı universitetleri bitirmekten danışmıram. Ama bir aktrisanın öz hayatı bərbatlısa, mənə necə tərbiyə verə bilər o aktrisa? Bir müğənni, bir dəqiqə, hanım, hayatı bərbatlısa, o mənim evime necə girə bilər? Mən bunu demək istəyirəm. Yəni sözü haqqı çatanlar deməlidir. Əxlaqı yerində olanlar, ailə dəyərləri yerində olanlar, nə bilim, insanlara örnək olan insanlar bunlar deyə bilərlər sözü. Yəni mən tamaşaçılara səslənirəm. Sən Axtarramın səhifəsinə daxil olun. Burada səslənən fikirlərə siz də öz münasibətinizi yazın. Razısınızmı bu fikirlərlə? Bunlar öz yerində. Mən, ama məni deyin Elnura xanım, mən razı deyiləm. Xoş gəldim xanım. Axıra qədər siz deyirsiniz. Mən edəcəm. Mən Elnura xanım da axıra qədər deyəcəm ki, bu doğru deyil. Ona ehtiyac olan analarımı çoxdur. Ona lazım deyil. Biz o ehtiyacı olanlara da kömək edirik, edəcəyik. Ona düşmür. O qadına düşmür. O ama kadın sağlam kadındır. O kadın durup burada vallahi rəqs edin. Mən ömrümdə elə rəqs eləyə bilmirəm. Eləməm şəhərdə. Yox, indi dava, indi bu rəqs eləyirsə kadını öldürür. Sağlam kadındır da rəqs eləyə bilir. Mən niyə rəqs eləyə bilmirəm? Sağlam olmadığı yok için. Ay kardeşim, ay oğlum. Onun ayağını düzeltdirməklə, gözünü düzeltdirməklə başı düzələcək. İcazə verin. Başın içindəki düzələcək. O bir de. Bir dəqiqə icazənizlə Elnurə xanım mən söyləyim. Yəni bu xanıma mən baxdım, yəni hərəkətlərinə falan. Mən heç onun psixoloji problemli olmasını düşünmürəm. Yox, psixoloji heç bir problemi yoxdur. Əslində düşünürəm ki, çox ağıllı da qadındır, amma müəyyən düzdür. Nümunə ola biləcək bir qadın olmasa da belə, müəyyən mənada bəzi xüsusiyyətlərində mən onun müsbət xüsusiyyətlərini gördüm. Vallahi istəyirəm mənim açıqlamamı verəcəm. Müsbət sözünün mühərrik o qadında yoxdur. İcazə verin mən danışım da, icazə verin. Siz ideal ailələrdən danışırsınız. İdeal ailə ideologiyası başa düşürük, prinsiplər ümumidir, yaxşı olmalıdır, ana, nənə falan. Amma bu nənə, siz bilin ki, uşaqları bataqlıqdan evakuasiya eləyib, çıxardıb. Çıxardıb dövlətin əlinə verib ki, o şəraitdə uşaqlar daha gözəl böyüyə bilər. Siz nə inanın, mən bir dəqiqə icazə verin sözünü deyim. Nə gözəl qəhrəmanlıqdır ki, edirəm. Uşağını götürüb, aparıb icra hakimiyyətinin qabağına tulub. İcazənizlə, kimi tamamlayım, bir saniyə. Amma bu xanımın elində o uşaqların siz, necə yetişəcəyini düşünürsünüz? Bana onu deyir. Necə düzgün yetişə bilər? Aile sevgisi yok ya. Elnurə xanım, bu kadında olan xüsusiyyəti deyirəm. O her şeyi açıklamır, ama ben en azından bilirim ki, onun evinde neler baş verir. Her şey uşaqların gözü karşısında baş verdiğine göre, o başa düşen var. Düzgün yol seçib. Yani düzgün yol seçməyini deyirəm ha mən. Yani mən deyirəm ki, bizim tamaşaçılarımız Sən Axtarramın səhifəsinə daxil olsunlar. Elnurə xanımın fikirlərinə öz münasibətlərini yazsınlar. Elnurə xanım deyir ki, bu kadına kömək eləmək olmaz. Bəli, çünkü o köməyə layık değil. Mən isə deyirəm ki, bir kadın eğer bir quyuya düşübsə, bir insan çaresizdirsə, biz elimizi verip onu kaldırıp düzgün yola salmalıyız.